Həftənin cümə günü axşamdan etibarən bazar ertəsi səhərə qədər dəqiq saatları sabah sizə açıqlanacaqdır. Tam küçəyə çıxma qadağasının tətbiq olunması ilə bağlı idi. Bu barədə təklifimiz irəli sürülübdür. Birinci klastera daxil olan bölgələr bilirsiniz, Bakı şəhəri, Sumqayıt şəhəri, Gəncə şəhəri, Abşeron rayonu və Lənkəran şəhərləridir. Bu qeyd etdiyimiz bölgələrdə hələ də Bakı şəhəri başda olmaqla yoluxmanın intensivliyi və ümumiyyətlə epidemioloji göstəricilər bizi qane etmir. Yoluxmanın intensivliyi yüksəkdir. Məhz buna əlaqədar olaraq da qeyd etdiyim kimi bu həftə sonu və ola bilsin ki, müraciət bu şəkildə təqdim edilibdir. İrəlidəki bir ay, bəlkə iki ay ərzində bütün həftə sonları, hətta həftə sonları əgər bayrama yaxın günlərdə olacaqsa, həftə sonlarını bayrama bağlayacaq günlərdə bəlkə üçüncü gündə əlavə etməklə, iki və ya üç günlük tam şəkildə küçəyə çıxma qadağasının tətbiq olunması ilə bağlıdır. Və bu təklifimiz müzakirə olunub və operativ qərargah tərəfindən qəbul edilmişdir.